Yaman gündədir yollarımız və bir ələc eləsinlər. Gedə bilmirlər, yıxılırlar. O gün bir yıxılıb burada qılçası qırılmışdı. Hazırda Bayıl qəsəbəsi Arif İsmailov küçəsi Dalan 2 ərazisindəyik. Sakinlərin sözlərinə görə onlar 30 ilə yaxındır ki, yolları bu vəziyyətdədir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də müraciətləri nəticəsiz qalıb. Sakinlər deyir ki, xüsusən yağışlı havalarda ərazi keçilməz olur. Elə bu səbəbdən əraziyə nə taksi, nə də ki, təcili tibbi yardım maşını gələ bilir. Mənim nəvəm xəstə olubdur, reumatoid artrit xəstəsi, əllər tutulub, ayaqlar tutulub. Biz onu təcili yardım gətirib buradan apara bilməmiş. Bax, görsən nə gündə, nə vəziyyətdə yaşayırıq. Heç kim, hamı da gəlirdə, dəfələrlə getmişik, şikayət eləmişik, bura baxan yoxdur. 5 dəfə idrə hakimiyyətin qəbulunda olmuşam. Söz verib, hə, elə gedim. Yolumuz bəqat haldadır. Çalda çamırda gedə bilmirik. Biz məktəbə gedəndə həmişə ayağımız ilişilir və yerə yıxılanda hər yer palçıq olur, darmadaş. Məsələ ilə əlaqədarsa Bayıl rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, sözü gedən ünvana bir müddət əvvəl yerində baxış keçirilib və asfalt örtüyünün təmin edilməsi məqsədi ilə aidiyyatı üzrə rəsmi müraciət edilib. Siz də üzləşdiyiniz problemlərlə Space Səhərin qaynar xəttinə müraciət edin, işıqlandıraq. Bəyim Mahir qızı, Nüşabə Hidayət qızı, Nurlan Şahbazov, Səhərin stansı. Həqiqətən də artıq mən bu yolsuzluq şəraitinə öyrəşirəm və fikir verirsinizmi? Əvvəlki qədər belə gürültü ilə o yolların yerədir, demirəm. Ona görə ki, göz öyrəşməyə pissidir də, amma yenə də deyəcək, niyə yollar o gündədir? Niyə həmin Bayıl qəsəbəsinin icra nümayəndəliyi, bələdiyyəsi, icra hakimiyyəti o yolları düzəltmir? Bax, o insanlar 2023-cü ildə Bakıda, Bayılda niyə o şəraitdə yaşamalıdırlar? Niyə o yol şəraitini o insanlar hər gün həyat tərzinə çevirməlidirlər? Niyə? Siz özünüz, bax, aidiyyatı, o nümayəndə var, hansı ki, o yolun düzəldilməsi ilə bağlı, o yolun təmir olunması ilə bağlı məsul şəxsdir. Və kifayət qədər də dövlətimiz pul ayırır ki, o yollar düzəldilsin. Bax, həmin o şəxs siz öz evinizin qarşısında elə bir yolun olmasına icazə verərdiniz. Siz istəyərdiniz ki, sizin eviniz elə bir kələkötür, daşlı qayalı yolda olsun. Siz istəyərdiniz ki, sizin eviniz o palçıqlı yolun qırağında olsun. İstəməzdiniz, inanıram ki, eviniz elə yolda da deyil. Sizin eviniz elə ən hamar asfalt yoldadır. Və əhalimizin də yolları elə olmalıdır da, Bayıl sakinlərinin də yolu elə olmalıdır da. Yəqin o Bayılda dövlət məmurlarından işləyən yoxdur yəqin ki, yoxsa ona görə yollar elədir. Və maraqlıdır ki, mən sözün açığı o videonu görəndə, ümumiyyətlə, televiziyada belə bir qanun var da, video o qədər zəngin olmalıdır, önəmli olmalıdır. Onun səsi olmadan da sən anlamalısan ki, söhbət nədən gedir və haradan gedir. Mən o sözün açığı o videoya baxdığım zaman elə bildim ki, söhbət kənd yollarından gedir. Hansısa bir ucqar kəndimizdə olan yollardır ki, hamının yadından çıxıb, yaddaşından silinib və o vəziyyətdədir. Düşün ki, indi qarşıdan payız, indi payızı birazdan qışa, qış mövsümünə təhvil veriləcək də payız mövsümü. Düşün ki, o yolların vəziyyəti nə halda olacaq? O uşaqlar məktəbə necə gedib gələcəklər? Yəni, gedə bilirlərmi o palçığın içində? Yəni, çox maraqlıdır. Düşünürəm ki, aidiyyəti qurumlar bu videonu görəndən sonra, yəni söhbət Bayıldan gedir və Bayıldakı bax bu yolları düzəldəcəklər. Ən azı gedib o şəraitlə tanış olacaqlar. Bəlkə də heç xəbərləri yoxdur, bəlkə də heç tanış deyirlər o yollarla. İnanırsan, o Bayılda o məsul şəxs var, o yolları da bilir, o yollara nə lazımdır onu da bilir. Özü bilərəkdən, bax, cəmadə o vəziyyətə salır o şəxs, izləyirsə, valla mən deməkdən utanıram. Siz də utanın da, bax, o yollara görə utanın. Bax, o cəmadın qarşısında çıxanda necə xəcalət çəkmirsiniz? Axı, dövlət pul ayırır, mütləq ki, pul ayırır və siz də orada tuturub ki, siz xalqın narahat eləyən məsələlərini həll eləyəsiniz. Həll eləyin, vəzifənizi icra eləyin.